Yanvar ayının sonu və fevral ayının əvvəllərində Beynəlxalq Qızıl Xaç Komitəsinin əməkdaşları Azərbaycan tərəfinin haqqında məlumat verdiyi Erməni əsilli şəxslərə yenidən baş çəkiblər. Bunu Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr şöbəsinin rəhbəri İlahə Hüseynova deyib. Məlumatə görə saxlanılan şəxslərlə tək-bətək tək görüşlər keçirilib və onların ailələri ilə əlaqə yaratması üçün şərait yaradılıb. Mandatına uyğun olaraq komitə bu cür baş çəkmələr zamanı saxlanan şəxslərlə rəftarı və saxlanma şəraitini qiymətləndirir. Komitə həmçinin şəxslərin ailələri ilə əlaqələrini bərpa etmək və ya davam etdirmək üçün şərait yaradır.